Salam sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hər birinizi ürəkdən bir daha salamlayırıq. Təbii ki, bugün həftənin şənbə günüdür. Artıq saatlarımı 9:00-ı göstərir. Odur ki, elimizin kanalında Ana Kürə baxırsınız. Təbii ki, bugün fürsətdən istifadə edib 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün qadınlarımızı, analarımızı, bacılarımızı, bibilərimizi, xalalarımızı, fərq etməz, bütün xanımlarımızı ürəkdən təbrik edirik. Təbii ki, susuz həyat olmadığı kimi qadınsız da ailəni təsəvvür etmək olmaz. Odur ki, qadınlar hər birimizin başının tacıdır. Zeynəb, bütün qadınların timsalında səni də təbrik edirəm və odur ki, buyur. Təşəkkür edirəm, çox sağ olun. Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Mən də hər birinizi ürəkdən salamlayıram. Adətən söyləyirlər ki, nə qədər bəzəkli paltar və ziynət əşyası olsa da, bir qadına analıq sevgisi qədər heç bir şey gözəl yaraşa bilməz. Zamiq bir düşün, yəni bir qadın eyni anda həmi anadır, həmi bacıdır, həmi gəlindir, həmi evladdır. Yəni, bəylər, görün bir qadının eyni anda nə qədər funksiyası var. Bəli, əziz tamaşaçılar, bugün ölkənin iqtisadi inkişafında özlərinə məxsus töhfələri olan gözəl, zərif xanımlarımızın günüdür. Başda hər bir evdə olması gərəkən ağbirçək nənələrimiz olmaqla analarımızı, gəlinlərimizi, qızlarımızı və balaca qız uşaqlarımızı bugün münasibətilə ürəkdən təbrik edirik. Hər birini uzun ömür, can sağlıq arzulayırıq. Söyləyirlər ki, gözəl və cazibədar bir qadının yanında Zaman su kimi axar. Biz də hər zaman xanımlarımıza sağlam gözəlliyi arzusuyla verişimizə başladıq. Sabahınız xeyir olsun. Əlbəttə, bəylərimizə üzümü tuturam. İldə bir dəfə olur. Odur ki, mütləq və mütləq bugün öz xanımlarınızı, yaxınlarınızı, doğmalarınızı sevindirin. Sadəcə, belə deyək, önəmli deyil böyük hədiyələr, nələrsə alıb verəsiniz. Bir şirin sözlə belə, bir gül dəstəsi ilə belə ətrafınızda olan xanımların qəlbini sevindirin. Xanımlar məhz bu günü gözləyirlər və eyni zamanda bütün televiziyamızın bütün xanımlarını məhz 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Arzu edirəm ki, heç vaxt qadınlar bizim ətrafımızdan əksik olmasın. Mən 8 Martı sırf qadınlara özəl olduğu üçün sevməklə yanaşı, bir də niyə daha çox sevirəm? Çünki bir daha bu özəl gündə ən sərt görünüşlü bəy belə öz xanımına gözəl söz deməkdən özünə əsirgəmir. Bax, buna görə daha çox sevirəm. Əlbəttə, eyni zamanda bugün ad günü olan insanlar da var ki, onlar da, yəni bəylərimiz də var ki, bugün onların doğum günləridir. Bəli, doğum günlərindən də danışacaq bugün, həmin bəylərimizi də təbrik edəcəyik. Amma başlayaq artıq, vaxtdır, zamandır. Doğum günləri də var, öz toy nişan günlərini də bugün qeyd edənlər var. Bugün biraz sonra bir çox təbriklərimiz səslənəcək. Əslində, 8 Mart buraxışımızla yanaşı, bugün bir çox təbriklərimiz olacaq özəl insanlara. Bəli, siyərdim qonaqlarımızın təqdimatına keçək. Əlbəttə. Doğum günü dedin, odur ki, mən ilk qonağımı dəvət edeyim. Təşəkkürlər. Beləliklə, əziz tamaşaçılar, əslində dəvət edəcəm və siz də bir daha görəcəksiniz ki, əslində o insan qonaq sayılmır, Zamiq. Artıq bizdən birinə çevrilib, elimizin kanalına, artıq əməkdaşlarından birinə çevrilib. Mən deyərdim ki, elimizin kanalının Bakıya eyzam olunmuş müxbirlərindən biridir. Çünki həqiqətən də bizlə sıx-sıx əlaqədədir və hər dəfə qonaqlarımız olur. Beləliklə, qonağımız Azərbaycan Yazıçılar Birliyinin üzvü, prezident təqaüdçüsü şair Anar Amin bugün bizlərlə bərabərdir. Anar, salam, sabahın xeyir olsun, səni salamlayıram, xoş gördük. Buyurun, sabahın xeyir olsun, Anar, xoş gəlmişsiniz. Buyur, Anar. Çox sağ olun, sizin də sabahınız xeyir, işləriniz uğurlu olsun. Mən də LTV-nin bütün tamaşaçılarını salamlayıram. Bugün münasibəti ilə bütün bu televiziyanın xanım tamaşaçılarını təbrik edirəm. Özümü təbrik edirəm, nə biləm. Anar, sən mənə qabaqladın, yox, sən mənə qabaqladın, qabaqlama. Qeyd etmək istəyirəm ki, məhz bugün Anar Aminin nə az, nə çox, 30 yaşı tamam olur, məhz 8 Mart günündə. Anar, səni ürəkdən təbrik edirəm, sənə uzun ömür, can sağlığı arzu edirəm. Eyni zamanda arzu edirəm ki, o necəsi zirvəni şair cırmaqla, o təpələri, o enişləri, o yoxuşları necə çətinliklə qalxırsa, sən artıq o zirvəni fəth etməyə doğru can atırsan və bir də belə baxım, görüm artıq Anar Amin, bax, zirvədədir, mən də başımı qaldırım, Anarı o ucalıqda görə bilirəm. İnşallah, Allah canını sağlasın. Nə xoş sözlər var, nə xoş diləklər var. Özüm-özümə nə arzu etdiyimi sənə arzu etməm, çünki zövqlər müxtəlifdir. Özün-özünə nə arzu edirsən, təbii ki, arzuların həyata keçsin.
hər kəsə o öz içində olanı arzulamaq lazımdır. Çox sağ olun, mən də var olun deyirəm sizə. Sağ ol Anar, buyur, bax sən artıq ev yiyəsən, ürəyin harada istəyir əyləşə bilərsən. Əslində Anar, düşünürəm ki 30 il bundan qabaq anasına ən gözəl 8 mart hədiyyəsi gəlişi ilə, həyata gəlişi ilə vermiş olub. Əlbəttə, o barədə də yəni söhbət edərik. Digər qonağımızı dəvət etmək istəyirəm. Mavi ekranlarımızdan bu şairimiz də hər bir tamaşaçımıza təbii ki tanış simadır. Çünki artıq verilişimizin növbəti qonağıdır. Yəni birinci səfər deyil Amatör layihəsində olur həmin insan. Molla Sədri jurnalı və Haqqın Sədası qəzetinin baş redaktoru, Qızıl Qələm mükafatçı, şair, publisist Mehman Göytəpəli bizimlə bərabərdir. Mehman mənim buyurun, sabahınız xeyir olsun. Buyurun, sabahınız xeyir olsun. Mərkəzə buyurun, gəlin. Buyurun, siz də gördük, əlinizi sıxım. Çox sağ olun. Buyurun. Xoş gəlmişsiniz. Mən də fürsətdən istifadə edib qadınlarımızı, Azərbaycanın qadınlarını bu 8 mart bayramı ilə təbrik edirəm və bir neçə gün bundan qabaq LTV-nin 5 yaş tamam olub. Bəli. Rəhbərliyə göz aydınlığı verirəm, təbrik edirəm. Arzu edirəm bundan belə daha böyük uğurlara nail olasınız. Amin inşallah, amin. Eləşə bilərsiniz. Digər qonağımızı buyur Zeynəb, sən təqdim et. Digər qonağımız da növbəti qonaqlar silsiləsindəndir. Çünki o da Anakürün tarixində bir dəfə gəlib və öz gözəl şeirlərini bizlərlə və tamaşaçılarla bölüşüb. Qonağımız yazıcı, publisist Sabir müəllim zamanlıdır. Sabir müəllim, sizi salamlayırıq. Buyurun. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Mənim, buyurun. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sağ olun. Buyurun, mikrofonumuz açıqdır. Siz də tamaşaçılarımıza salamlaşın. Mən RTV televiziyasının bütün əməkdaşlarını salamlayıram əvvələ, sonra tamaşaçılarımıza salamı çatdırıram və Azərbaycan qadınlarının bugünkü 8 mart Beynəlxalq Qadınlar Bayramı günü münasibətindən ürəkdən təbrik edirəm və arzu edirəm ki, bizim qadınlarımızın bayramı günü gündən xoş keçsin, yəni elimizdə, obamızda əmin-amanlıq olsun, analarımız hər zaman övladlarını yetişdirib sağlam mühitdə böyüdə bilsinlər. Əlbəttə, buyurun, əyləşin Sabir müəllim. Gözəl musiqiçilərimiz var. Təbii ki, Marxal İnstrumental Ansamblı. Özünüz istərdim, bir özünüzü alqışlayasınız. Və eyni zamanda Sadiq Cabbarov bas gitarada. Və eyni zamanda ansamblın solisti və müğənni Anar Yusifzadə bizimlə bərabərdir. Anar, səni salamlayıram, buyur, sabahın xeyir olsun. Bugün musiqi nömrələrimiz məhz Anardan gələcək. Anar, buyur. Sabahın xeyir olsun. Mən də öz adımdan, bizim dəyərli ansamblımız adından hamını təbrik edirəm, xanımları təbii ki. Allah can sağlığı versin, neçə belə bayramlara. Buyurun, gözəl bir musiqi. Səni bir daha təbrik etmək istəyirəm. Hansı gün münasibədə? Dünənki tarixdə sənin bir oğul övladın dünyaya gəlibdir. Gözlərin aydın olsun, atalı, analı böyüsün təbii ki. Və o balanı sizlərə, sizi isə o balaya çox görməsin. Təbii ki, övlad sevincini duymaq hər bir insana nəsib olsun. Olmayanlara qismət olsun. Bir daha gözlərin aydın olsun. Bir gün yanı geriyə. Bu gün olsaydı, amma çox gözəl. Yəni bir daha ürəkdən təbrik edirəm. Anar, buyur, sənin yerini mən almışam. Əyləş. Buyur, buyur Anar, sən də əyləş. Anar, istərdim əyləşməyəsən, çox üzr istəyirəm. Elə səhər saatlarıdır, yəqin ki, bizim xanımlarımız da ekran qarşısına əyləşiblər. Elə ilk musiqi tövbəsi səndən gəlsin, sonra siz istəyir söhbətlərimizə başlayarıq. Buyur mərkəzə.
Teşekkürler Anar, minnettarım. Buyur Anar, sen de eyleş. Çok sağ ol. Ser saatlerinde artık ekran karşısında eleşen tamaşaçılarımızın zövgünü okşadın ve eminim ki ekran karşısında eleşen tamaşaçılarımızla güzel reks ettiler ve beyleri artık kaldırdılar ki kalkmak zamanıdır ve bizim hediyemizi gözlürük. Yəqin ki hanımlar bu cür söylediler. Her birinizi bir daha salamlayırıq. Ser saatlerinde sizi elimizin kanalında görmeye çok şadıq. Ve Zeynep, isterdim bir centilmenliği edin. Buyur, ilk sualımı sen ünvanlandır. Aslında bugün çok yormak istemiyorum seni. Çünkü bugün hanımların bayramıdır. Ama yok. Belki de senin de ürək sözlerin olacak. Tabii ki de belki benden çok sen danışasan bugün. Teşekkür ederim Zahir. Çok sağ ol. Ve ben istiyordum bir daha hoş gelmişsin. Sabahınız hayır olsun. Hem şehrimize. Çünkü qonaqlarımızın ekser hissesi məhz paytaxtımızdan təşrif buyururlar. Hem şehrimize hem de ana kürə. Ona göre de istiyorum hem şehrimize hem vericimize bir daha hoş geldiniz deyim. Ve bugün 8 Mart'dır. Hörmətli beyler. Bugün hanımların özel günüdür. Mən eminim ki her bir beyin qəlbinde belki de hiç bu tarixi yaşamaq istemezler ama bugün 8 Mart'da faktı. Hörmətli beyler, hörmətli yazarlar, verişimizi rəyin dəqiqələrində təbii ki yaradıcılığınızı daha yaxından tanıma şansımız olacaq. Şeirlərinizi, söhbətlərinizi dinləyəcək, poeziyadan söhbətlərimiz olacaq. Amma ilk sualımla belə müraciət eləmək istəyərdim. Yazarlarımız xanımlarına qarşı nə dərəcədə diqqətçidirlər? Buralar mikrofonu biri səndə olsun, digəri isə digər Anarda olsun. Anar, buyur. Bu diqqət belədir ki, məndə hər hansının öz baxışı var, həm də öz diqqəti var. Ta ki mənim diqqət mərkəzimdə mən həmişə mən ey balacalığımdan mən elə bir yerdə böyüdüm, boya başa çatdım ki, cənub rayonlarının birində orada həmişə xanımların haqqı tapdandı. Məsələn, erkən yaşlarında yəni evlilik məsələləri, nikah məsələləri. Ondan sonra institutda hazırlaşmaq məsələsində qarşılarına səs çəkdilər. İnstitutlara, yəni biz tərəfdə o qədər oxuyan olmur. İndi rayona çıxmaq şərti ilə kətlərdə elə mən uşaqlığımdan ayağım yer, əlim qələm dilim söz tutandan bəri. Ondan sonra yəni bu mənada mən həmişə xanımlara qarşı diqqətli olmuşam ki, yəni onların o haqqı tapdalanmasın. Məsələn, mən həmişə deyirəm, qoy bu ölkədə də bir nazir xanım olsun da. Nə olar ki? Xaricdə var, başqa ölkələrdə var, qoy bizdə də olsun da. Bu həmişə mən o şərqin, şərq təfəkkürünün, şərq düşüncəsinin qadınlara qarşı o amansızlığına qarşı həmişə mübarizə aparmışam. Bugün də aparacağım, sabah da aparacağım, nə qədər varam, yəni nə qədər ayağım yer, dilim söz, əlim qələm tutur, mən sözümü deyəcəm, diqqətim artır. Mənim diqqətim bu cür olub. Məsələn, mən o şeylə razılaşmıram ki, xanıma şeir yazırsan, tutaq ki, diqqətdə yalancı o efir xətrinə, cəmiyyət xətrinə, ictimaiyyət xətrinə. Sonra gedib evdə onu, o bir iskan çay gətirir, gətirmədi sağ çapalağın altına. Bu diqqət, bu elə, mən bu şeylərə... Ondan şeir yazmıyor, diqqət görür. Hə, mən, yox, şeir yazmam ki, bilirsən, mən həməşə deyirəm, Musa Yaqubla keçən səhv dostumla söhbət edirdik. Musa Yaqubla mən dedim ki, bəs Musa, mən elə gəlir ki, yəni bu sevgi şeirləri adamın sevib qovuşa bilmədiyi şeir xanımlara yazılır da. Yəni adam öz heç xanımına şeir yazmır. Onun sətin bir şeiri var, deyir, ən isti şeir, başqasından ən şirin isti şeir yazanda soyuq çayımı sən dəyişmirsən. Ömür gün yoldaşına deyir. Yəni bu mənada indi diqqətlər başqadır. Yəni insan sevi öz xanımına yox, adətən o sevib qovuşa bilmədiyinə şeir yazır. Adamı sevdiyi bir əlindən tutduğu xanıma mümkün deyil şeir yazmaq. Mən həmişə deyirəm, ilk sevgi ilə evlənmək günahdır. Adamlar bunu dərk eləmir. Adam sevdiyin alıb xanım eləməz. O elə o sevdiyi kimi qalsın. Yəni yenə deyirəm, mən bəlkə də mövzudan kənara çıxdım. O ambiyan sağa sola çəkdim. Yəni diqqətim bu cürdür. Yalandan diqqət buradan otur, oradan otur, kiminsə görüntü xətrinə yox. O diqqət içlə gəlməlidir. Ürəkdən, könüldən, candan, qandan, ruhdan gəlməlidir. Mən həmişə, qoy xanımlar bilsin ki, mən həmişə haqqı tapdanan xanımların əl-əl xüsusən o cənub rayonlarında ki var ki, o kətlərdə ki var o beynəlxalq xanımların, o qızların haqqı kitabdanan. Mən həmişə onların müdafiəsində olmuşam. Bugün də varam, sabah da varam. İndi mövzunu biraz genişləndirəcək. Həm dərd, həm nəfəs, həm söhbət olacaq inşallah. Mənim fikrim budur. Sabir mənim, buyurun. Mən ilk sözüm belə başlamaq istəyirəm ki, bizim xanımsız günümüz olmasın. Əlbəttə. Xanım deyəndə biz
Yani geniş bakmalıyıq. Bizim xanım deyəndə anamız da xanımdır, bacımız da xanımdır, evlatlarımız, kız evlatlarımız da xanımdır, həyat yoldaşımız xanımdır. Yani biz bu baxışda hamısına eyni bakmalıyıq. Yani hürmetimiz de eyni hürmetle yanaşmalıyıq. Çünkü bir kez ki öz həyat yoldaşına veya da öz anasına veya da öz bacısına hürmetle yanaşmırsa, o başkalarına heç vaxt hürmetle yanaşmaz. Ve ben sevinirim ki biz yani Azerbaycanlılarıyıq. Bizde kadınlara hürmet, kadınlara münasibet başka milletlerden çok farklıdır. Yani bizde həmişə kadınlara hürmetle, onlara mehribancılığa yanaşmışıq. İndi demirəm də içinde ola bilər ki, ola bilər, yani her millette var ile az bir şey təşkil edilir, azlıq təşkil edilir o. Ama ben deyə bilərəm ki, kadına münasibet bizde çok yüksəkdir ve ben bununla da fəxr edirəm ki, bizim millette həmişə kadına münasibet yüksək olub, yüksək kalacak. Ben hesab edirəm ki, benim dediğim, indi bugün de beynəlxalq 8-ci vaxt kadınlar bayramımızda. Ama hesab edirəm ki, yok, ben hesab edirəm ki, bizde o elə deyil. İlə məsələn tox ki başqa ölkələrlə bizim müqayisə eləyəndə keçənsə başqa bir televiziyalarda var, mərkəzi kanalların birində də söhbət edim. Bizdə o yoxdur. Amma bunu təbliğat mı eləyək, nə eləyək deyə bilmərəm. Bizdə o olsun. Yəni bu müəllim deyən qədər o diqqət bizdə yoxdur. Mən ondan razılaşıram. Çünki mən İndi ola bilər siz o Azərbaycanın otayında, Gürcistan borçalıma halında söz. Ola bilər o da. Amma məsələn bugün mən adamların içində, xalqı öz içimdə əridirəm, xalqın içində əridirəm. Mən görürəm ki, biz nəsə elə onu sözdə eləyirik. Mənim da davamı odur ki, bunu sözdə eləməyək. Gəlin bunu elə 8 mart olanda analarımızı təbrik edirik, bacılarımızı təbrik edirik. O bir şey. Bunu biz söz şəklində yox, əməl şəklində eləyək. Mən bunun həmişə tərəfində olmuşam. Əlbəttə anlarım, mən amma tərəfdarıyam ki, nəinki tək 8 mart günündə biz elə valideynlərimizi hər gün öpməliyik, hər gün bağrımıza basmalıyıq, hər gün onlara xoş söz deməliyik. Çünki biz valideynlərimizin əziyyətini ta qocalı belə 100 yaşına çatsaq da belə verə bilmərik. Qısa fasiləyə ayrılırıq elimizin kanalında, yenidən bərabərik, kanalı dəyişməyin, bizimlə qalın.
geceler, ne gündüzler gördüm. En vazgeçilmez yeminlerden döndüm. Görmedim senin gibi, sevmedim hiç kimseyi. Yapayalnızım şimdi, unuttum sevmeyi. Sen vaktinden çok sonra gelen sevdalı bir yağmur gibisin. Kesil kesil gözlerimde. Sonu kötü, kalbi kaybetme.
anlatamıyorum zaman. Teşekkürler Anar, çok sağ ol, minnettarı. Ard arda iki Türk mahnısı geldi. Öz ve mahsus şekilde ifa ettin. Teşekkürler. Ve ara sıra senden müzik nömrələri təbii ki alacaq. Tabii ki çok güzeldi. Aslında her ikisi de duygusal mahnılar olduğuna göre, bir de ifa mühteşem olduğuna göre, ben istedim söhbəti çok uzatmadan hemen şehirlere keçid alaq. Çünkü tamaşaçılar, inanıram ki, şehirde ac olan, ekran önünde eyleşen şehir dinlemek isteyen tamaşaçılarımız var. Odur ki, sizi çok intizarda saxlamamaq için. Mehman Məlim, bir güzel, hoşuma gelen şehirleri çoxdur. Hı-hı. Bu Cizlampas şehri, bu ömrün 30 yaşına kadar Cizlampas oyunu oynaya geldi üstü. Elə bu Cizlampas şehrinin bir oxusun, biz de kulaq asaq. Buyurun. Sağ ol Anar. Çok sağ ol. Anar artık aparıcılığı da. Adeten özümüzden asıl olmayarak, habersiz olarak ömrümüz boyu Cizlampas oynuyoruz. Falan kəsə göz yumaya bir əl şey yok, səhv var göz yum, ola göz yum. Cizlampas oynamışıq. İkləyəm o sizi zəhmət olmasın. Cizlampas oynardık seninle bir vaxt. Dad qatardın gelişinle oyna. Gizlenerdin hey, ben seni tapardım. Gizlene gizlene alıştım buna. İller ağışını aldı bizleri, büyüdük zamanın kanadlarında. Sen mene sığındın, inadın sene. Büyüdü seninle inadlarında. Sonra da göz yumdun öz talihine. Oynadın, oyundan kopa bilmedin. Talihin karşında elə gizlendi, ne kadar axtardın tapa bilmedin. Dihardan topladın bu kadar kini. Ay kini boyunda boyatan gözel. Dihanı derdinden yeyip beslenen. Qəmə toxu olan o atan gözel. Daha o göylerde senin yerin yok. Daha göydə deyil, yerdə sən gözüm. İnadın neyin var yığıb apardı, indi bir dizindi, bir de sen gülüm. Sevgide Cizlampas oyunu ayırmışıq. Həmişe göz yuman demememmişem. Bu kadar gizlendin, mən seni tapdım. İndisə sən axtar, mən gizlənmişem. Çok sağ olun. Şey, İkinci bir şey hayatın içindendir. Buyurun, buyurun. O günler tuvaya gelmiştim. Bir de gördüm o körpə körpə uşaqlar. Hamısı mənə tanışdı. Baxıram bu filan kəsdi, deyir yox, o filan kəsin nəvəsidir. Belə fikirləşdim, zaman nəvəl keçdi. Mənim, siz mi qocalmışsınız, onlar mı böyüyüb, buyurun. Elə sığal çəkdi başıma illər. Bilmədim ömrümün harasındayam. Onda ayıldım ki, dəyişib zaman gördüm yaşlıların arasındayam. Ümid parça parça, arzular perik. Solan xatirələr məni səsləyir. Dünən qucağımda böyütdüklərim bugün dizlərində körpə bəsləyir. Bəzən hafizəmi acığım tutur, bəzən öz-özümü qınayıram mən. Yanımdan şütləyən bu uşaqları elə bil hardansa tanıyıram mən. Bu baxış selində, nəzər selində atını dörd nala çapır gözlərim. Bir körpə sağanın girib gözündən ölən babasını tapır gözlərim. Qucağdan qucağa uçan körpələr. Uzaq xatirədən isim daşıyır, kimi nənəsinin baxışları, kimi babasının səsini daşıyır. Neçə arzuları üzüb yerindən, neçə ümidləri qopar deyirlər. Alıb caynağına, alıb səngilə, məni də özü ilə apar deyirlər. Qoşulub qayğısız bu uşaqlara zamandan özümü almağım gəlir, yaşımın altından sıyrılıb çıxıb yenidən bir körpü olmağım gəlir. Qüssədən xəbərsiz, qəmdən xəbərsiz, bəzən nəşə ilə keçir ömrümüz. Bəzən də kədərin bulaq gözündən süzüb doya doya içir ömrümüz. Bir gündə toxum da düşüb torpağa, ruhum meyvə kimi dərib gedirik. Bizi biz eləyən nəyimiz varsa, gələn körpələrə verib gedirik. Çox sağ olun. Çox sağ olun, Mehman müəllim. Təşəkkür edirik. Əhsən deyirik. Və Anara sual ünvanlamaq istəyirdim. Anar, zəhmət olmasa mikrofonum. Anar, bugün 30 yaşın tamam olur. Bir çevrilib arxaya nəzər saldın mı? Bu 30 ildə nələr qazandın, nələr itirdin? 30 ilin ağrısı, sancısı ürəyində var mı? Onu necə daşıyacaqsan bu 30 ildən sonra? Valla dönüb adam deyir, gələcək dumanı içindədir, amma keçmiş
aydın görünür. Təqribən kətdən şəhərə baxanda şəhər dumanlı görünür. Amma şəhərdən kəndə baxanda kənd aydın görünür. Bu mənada bu 30 il ərzində mən görüb arxaya baxanda gördüm ancaq səhv elədim. Nə qədər səhv eləmişəm. Allah nə qədər səhv eləmişəm. Bəlkə 30 min səhv eləmişəm. Bəzən dostlar mənə qınırdı, mənim bir dostum var, dedi, get səhv elə, get səhv elə. O səhv eləri ki, biz bu 30 yaşın imkanları elədi ki, adamı bu 30 yaşa səhvi bağışlayırlar. Amma bu 30 yaşın səhvini tutalım, sən gedib 50-də 60-da eləyəndə, cəmiyyətdə, ictimaiyyətdə adama qınaq hədəfinə çevrilir, buna pis baxırlar. Ona görə mən bu 30 yaşa qədər elə çox böyük səhvlər elədim. Hesab eləyirəm ki, yaradıcılıq da təkcə mütaliyyənin istedadın yox, həm də səhvlərin üstündə bərqərardır. Ən gözəl şeylərim mənə o ən gözəli, o məni danlaq dəyən səhvlər yazdırdır. Mən bu mənada o yolu seçdim ki, o Məmməd Aslan deyir, bu yolu seçdim ki, yanam tutuşam, alovlar içində qovrulan quşam, ömrü söz uğrunda gürov qoymuşam. Ayrı ürəyim yox, ayrı başım yox. Belə, amma indi bundan sonra necə olacaq? Bu, amma 30 ilin yaşı həm də mənə bir 30 ilin ağrısını yazdırdı. Öz talihim deyil, amma başqa bir poemada yazmışıq onu. İndi bir iki bəndə oradan oxuyaruq, əgər icazə görsün. İnşallah, Anar, oxuyacaqsan, başqa, çox üzr istəyirəm. Mən inşallah qismət olsa 60 yaşında dəvət etsəm səni bir daha və yenidən bu sualı sənə ünvanlasam, cavabı fərqli olacaqmı? Mənə elə gəlir, ha, indi onda mən nəvə nəticə yiyəsi olacağım, onda belə otda alovlu olmayacağım, bəlkə heç gələ bilməyəcəm. Mən yaşda olanda aləmi tir-tir səsi ilə titrədən Zəlimxan Yaqub 60-da məsələn, talihin işidə bilmək olmur, səhəti ilə. Cavabı fərqli olacaq. Yəni cavab fərqli olacaq, ha, mənə elə gəlir ki, başqa cür olacaq. İndi 30 ildə az deyil, bir az yaş dövrü deyil. Mənə elə cavablar müxtəlif olur da. Məsələn, bəzən deyirlər ki, fikrin dəyişdi. Yox, qardaş, ölülər fikrin dəyişmir. Mənim bu insanın haqqında fikrim belədir, sual var, fikrim bu cürdür, cavabım bu cürdür. Sabah başqa cür ola bilər. O mənada 60 yaşda Allah ömür nəsib eləsin, peyğəmbər yaşadı. İnşallah görək, onu da görərik. İnşallah. Anlar odur ki, səni eşitməkdəyik. Onu da qoymam. Həm aşa özüm deyirdim, amma bu dəfə vərəqlərdən oxuyacağım şeyləri. Onunla bağlı siz suallarım olacaq, Anar. Anar nənəcə biraz... Ömür... buyur, buyur Anar. Ömür ötüb gedir durunalar kimi. Mən 44, sən 43 yaş arasında. Dünyada nə qədər ayrılan varsa... Ayrılıb göz ilə qaş arasında. Sən məni sevirdin, o isə nəsə. Kimə qismət oldun, gördün sən kimə? Bizi o uşağın qarğışı tutdu, məni sevdiyini heç kimə demə. Ayrılıq bəladır, qəfildən gəlir. Sevənlər bəladan sovuşa bilmir. Hamı bir-birinin sevdiyini alır, heç kim sevdiyinə qovuşa bilmir. O yazıq nə çəkir, biz nə bilirik? Sən dərdə tuş gəldin, mən isə qəmə. Keçə bilmədiksə sət dərəsindən, həsrət dərəsindən, dərd dərəsindən məni sevdiyini heç kimə demə. Yollar dirənəndə dirəşmək olmur. Adamlar da belə duymur adamı. Arzular, arzular, sonsuz arzular rahat yaşamağa qoymur adamı. Diləşlər diləyə-diləyə qaldım. Nə arzuma çatdım, nə istəyimə. Ağılla ürəyin arasındayam, məni sevdiyini heç kimə demə. Məni sevdiyini bilsələr əgər, bax topa, tüfəngə tutarlar bizi, cəfər dərəsində tonqal qalayıb, yığışıb alova atarlar bizi. İnan mənə, əziz ocağı haqqı, təliyə düşərik, toxunsaq simə, ağı tölən yerdə ölər sevgimiz, məni sevdiyini heç kimə demə. Evciklər tikərdim, böyüdüm ancaq, ev tikə bilmədim evciyim kimi, sevmə, sevmə, sevmə sevdiyin kəsi, onu da bilməsən sevdiyin kimi. Bir də eşitdim ki, nişanlanmısam, nə qədər yalvardım, etmə, eləmə, gəlinciyin kimi gəlin olmadım, məni sevdiyini heç kimə demə. Sağımız, solumuz dağlardır, dağlar. Biz hara üst tutaq, hara dərədən, sən gəlin köçəndə ağlattın məni, qara gün başladı qara dərədən. Dalınca ağlaya-ağlaya qaldım. Göz yaşa öyrəndi kipriklər nəmə, yolumuz haçada haçalandısa, ürəyimiz bölünüb parçalandısa, mən sevdiyini heç kimə demə. Sən o yana getdin, mən də bu yana. O qaldı arada, görən neynəyir?
baxsan, enib qalxan yollara baxsan, görərsən yollar da səcdə eləyir. Su pərisi suya, arı çiçəyə, quş göyə möhtacdır, pərvanə şəmə. Canım, canlılar sevgi yaşadır, mən sevdiyini yetkimə demə. Mənə üç göz dağı verəsən deyə, üç bala almışsan qucağına ki, xoşbəxtlik atlıdır bizsə piyada bu kəndin küncünə bucağına ki, cin vurub başına cinli dərədə. O kim diyəlinə götürüb qəmə, səni də, məni də öldürə bilər, mən sevdiyini heç kimə demə. Ona da, sənə də mənə deyilə, Əzrail qəş edib güləcək bir gün, dünya da doğulub, dünyaya gəlib, dünya da qocalıb, öləcək bir gün. Bax bu yer üzündə, bax nə vardısa, ölümə məhkumdur, hər şey ölümə, ölüb qovuşarıq bir-birimizə. Mən sevdiyini heç kimə demə, mən sevdiyini heç kimə demə. Bu 33 bənddən ibarət olan böyük bir poemadır. Çox oxumadım ki, tamaşaçıları yoraram. Ona görə... Amma bu 30 ilin ağrısıdır. 30 ilin ağrısıdır. Mənim talihim deyil, başqa bir qəhrəmanın talihidir. İndi yazmışıq, nə qədər yaxşı yazmışıq, zəif yazmışıq, güclü yazmışıq deyənməri onu tamaşaçılar qiymətləndirər. Əlbəttə. Çox üzr istəyirəm. Anar şeir söyləyərkən bir nüans diqqətimi cəlb etdi. Anarın şeiri söylərkən çox gözəl şeiri yaşaması var. Adətən şairlərə bu sualı verirlər ki, insan sevmədən şeir yaza bilər. Onu anladıq ki, insan sevmədən də görüb müşahidə elədiklərini ya da görmək istədiklərini əks etdirə bilər, şeirə çevirə bilər. Anar, bəs sevgi haqqında şeir yazırsan, onu necə bacarırsınız ki, bu qədər yaşayaraq söyləməyi? Bilirsiniz, mən həmişə deyirəm ki, təbii ki, bilirsiniz, bütün bu nədir? Məsələn, cəmiyyətdə, ictimaiyyətdə sevgi şeylərin, şeiri xoşlayan adamlar, ümumiyyətlə, zədəli adamlardır. O kim ki, bir tərəfdən yarımayıb. O ya, ona görə onu yaza bilir. Tutaq ki, mənim yadıma gəlir, 5-6 yaşım var idi, uşaq idim. Özümdən 15 yaş böyük qızları sevirdim. 4 dənə, nə bilim, 5 dənə, sahib videoyu 2 dənə. Bu getdi, bunun təsəllisini ondan tapdım. Hərdəm zarafata rastıma çıxırlar, deyirəm, siz bilmirdiniz, mən sizi istəyirəm. Nə özünüz xoşbəxt oldunuz, nə də mən rahat buraxsınız. Hər uşaqlıq məhəbbətdən bir şey ağrı qaldı canımda. Təbii ki, o ağrıları hiss eləyərək də o əsəri yazırsan. İndi o sevmədən də yaza bilərsən təbii ki, bizim hamımızın heç kim deyə bilməz, ola bilməz. Uşaqlıq məhəbbətimiz olub. Bu da özümüzdən, özümüz balaca olanda özümüzdən böyük sevdiyimiz olub. Xoşumuza gəlir. Bəlkə də sevgi deyil, xoşumuza gəlir bu kimdirsə. Anam, mən üzr istəyirəm, müdaxilə edəcəm. Nəyi söyləmək istəyirəm? Yəni, sevmədən şeir yazmaq olar, amma başqasının həyatını yazıb onu sanki özün yaşanmış kimi söyləyərkən yaşamaq da çox doğrudan sevda tələb edən bir xüsusiyyətdir. Əziz tamaşaçılarımız, qonaqlarımızla söhbətlərimiz qaldığı yerdən qısa aradan sonra davam edəcək. Elimizin kanalında qısa ara. Hər vaxtınız xeyir olsun, bir daha hörmətli tamaşaçılar. Əziz xanımlar, gözəl xanımlar, bizə indicə qoşulan veriş başlarkən təbrikimizi eşidə bilməyən xanımlar. 8 Mart Beynəlxalq Qadınlar Gününüzü bir daha elimizin kanalı olaraq və Anakür layihəsinin kollektivi olaraq hər birinizi ayrı-ayrıca ürəkdən təbrik edirik. Hər birinizə can sağlığı arzulayırıq, sevgi dolu bir dünya arzulayırıq, sevgi dolu bir dünyanı 8 Martı bugün öz həyatlarında tarixə çevirən, gözəl bir anı, gözəl bir xatirəyə çevirən bir cütlük var. Əslində, bu özəl günləri öz həyatlarında bir çox insanlar, bir çox tamaşaçılarımız daha da özəlləşdirir. 8 Martın gözəlliyinə gözəllik qatırlar, amma 8 Martın gözəlliyinə gözəllik qatan dəyərli yazarlarımız. Bizim bir çox sevdiyimiz elimizin kanalının hər səhər tamaşaçıları ilə canlı-canlı görüşən, özünə məxsus tamaşaçı auditoriyası artıq qazanan bir çox şeirlərin müəllifi, eyni zamanda da çox dəyərli insan, dost Zamiq Hacıyevin bugün nişan mərasimidir. Bilmirəm, bilirdiniz yoxsa yox? Biz Zamiqi və onun gələcək həyat yoldaşı həmkarımız Nigar xanımı ürəkdən təbrik edirik. Və Zamiq, Allah sizi xoşbəxt eləsin. Mən az öncə Anarı təqdim edərkən söylədim ki, Anar 30 il bundan qabaq anasına gözəl 8 Mart hədiyyəsi edib gələrkən. Sən də və gələcək həyat yoldaşın Nigar xanım da bugünkü nişan mərasiminizlə analarınıza ən gözəl hədiyə
vermiş oldunuz. Çok sağ ol. Təbrik edirəm sizə. Minnətdaram xoş sözlərin üçün, gözəl sözlərin üçün təşəkkür edirəm. İnşallah vaxt gələcək, zaman olacaq. Mən səni bax bir film məkanından təbrik edəcəm. Mən buna əminəm. Minnətdaram. Çox sağ ol Zeynəb. Və eyni zamanda mənim də özümün bir təbrikim var. Edim təbrikimi, sonra isə əlimdə bir gözəl kitab var. Bu kitab haqqında danışacağam hörmətli tamaşaçılarımız. Bu gün bizim əməkdaşımız olan Aqilin də doğum günüdür. Aqil də ürəkdən təbrik edirəm. Aqil eyni zamanda bu səhər verilişinin müxbiridir, eyni zamanda bir neçə verilişlərimizin koordinatorudur. Aqil, səni ürəkdən təbrik edirəm. Sənə də uzun ömür, can sağlığı arzu edirəm. Və arzu edirəm ki, bu yaxın vaxtlarda sənin də toy düğününə inşallah bütövlükdə LTV kollektiv olaraq yığılaq. Və sən də atana, anana layiqli övladsan və elə bu cürdə övlad olmağını arzu edirəm. Bir daha səni də öpürəm, bağırma basıram. Çox sağ ol. Mən də təbriklərinə qoşularaq həmkarımız Aqili təbrik edirəm. Və bir də dünən bizim dəyərli rejissorlarımızdan biri Şikarın da doğum günü olub. Gecə olsa da, bir gün gecə olsa da, bəli, maşallah. Şikarı da təbrik edirik. Şikara da xoşbəxtlik arzulayırıq və neçə gözəl illərə sevdikləri və ailəsi də bir yerdə çıxmasına. Səhv etməmdə, dünənki tarixdə operatorumuz Elşənin də qızının doğum günü idi. Elşən, düz qeyd etdim, eləmi? Doğum günü idi, onu da fürsətdən istifadə edib təbrik edirik, böyük qızlardan olsun, əlaxsus bugün onun bayramıdır, elə 8 mart olaraq. Bütün az gün olanlara, xanımlara, bəylərə uzun ömür, can sağlığı arz edirik, xoşbəxtlik daim, daim, daim onlarla bərabər olsun. Və kitab, Zeynəb, düz getdin. Sabir Zamanlım. Bəli, Sabir müəllimin bax elə dünənki tarixdə bu gözəl kitabı işıq üzü görübdü. Özümdən özümə yol gedirəm mən. Təbii ki, kitabın adı məni özünə çəkdi və Sabir müəllim bu kitabın adı haqqında danışacaqdır. Və onu qeyd etmək istəyirəm ki, kitabın arxa hissəsində isə məhz Sabir müəllim bizim verilişimizin qonağı olarkən bir rəsim çəkdirmişdi. Operatorumuz yəqin ki, masanın üzərindədir. Həmin rəsimi gözəlliklə göstərir. Bəli, məhz elə kitabın arxa hissəsində o şəkili yerləşdirib Sabir müəllim. Sabir müəllim, istəyirəm kitab haqqında biraz tamaşaçılarımıza məlumat verəsiniz və nədən özümdən özümə yol gedirəm mən? Təbii ki, şair həmişə özünün özünə yol getməlidir. Çünki şair öz daxilinə qapanır və demək daxilinə qapanıb hər zaman axtarışda olur. Yəni ki, o özü bir axtarışdır. Öz xəyalını gəzirsən, dolanırsan və buna görə də mən elə şehrimdə də biz var orada şehrdən əslində bir sətir doğru köçürtmüşəm öz şehrimlə. Öz daxil aləmində gəzirsən, demək özünə özünə yol gedirsən də. Sabir müəllim, sizə işləyək. Bəli, bir şeydə sizdən dinləyək. Demək, mən özüm əslən Gürcistanlıyam, Bakıda yaşayıram və təbii ki, hər zaman Gürcistana getmək olmur. Bir günləri Gürcistana döndüm, getdim Ata yurduna, bəli, Qardaban rayonuna getdim və həyat bacıya baxanda məndə bir təsirlənmə oldu və o təsirdən kaş bir də dönəydim ötən günlərə şeirini yazdım. Kaş bir də dönəydim ötən günlərə. Sevincdən daşaydı kasıb komamız. Batıb bələnəydi şən gülüşlərə. Ata ocağında yenə hamımız. Yenə yığılaydıq süfrə başına, evi bürüyəydi atamın səsi, bir nağıl gecədə, şirin yuxuda, məni oxşayaydı ana nəfəsi. Yenə sığal çəkib tozlu başıma, öpəydi alnımdan, gözümdən atam, sevincdən atılıb düşəydim yenə, məni çıxaraydı özümdən atam. Gecələr sığınıb bir-birimizə, bir damın altında yataydıq yenə, Gündüzlər səpilib dərəyə, düzə, şehli səmənlərə bataydıq yenə. Yenə bulaq üstə alay quraydı, durna təkanımdan ötəydi qızlar, min bir bahana ilə çıxıb evimdən, yolun üstündə bitəydi qızlar, indisə zamanın dərinliyindən mənə əl ilə ötən çağlarım, köksümün başında qəhərə dönən, düşüb illərimdən itən çağlarım, atama bir dəfə sığınmaq üçün, Min dəfə özümü qurban verərdim, ana layiləsinə qovuşmaq üçün özümü alova, oda sərərdim. Xayf o günlərə, xayf illərə, Tanrı azı verib çoxu apardı. Elə bir röyadır, bu gördüklərim, ayıldım onları yuxu apardı. Çox sağ olun, Sabir müəllim. Dağlar şeiri var, istəyərdim onu da deyəm, imkan varsa. Buyurun, buyurun,
başlar. Bu Qəbələdə Qəmərbənd kəndi var. Girdim onun elə bir hissəsinə girəndə elə bildim ki, dağlar məni əhatəyə alıbdı. Çıxış yoxdur. Ona görə yazmışam onu. Uca zirvələrin seyrinə daldım. Keçdim dərələrdən, düzlərdən dağlar. İllər boyu siz gəzdiniz sinəmdə. İndi mən gəzirəm sizləri dağlar. Xəbəri olmadı boranın, qarın. Zaman erkən dərdi baxçamın barın. Ömürdən hər ötən acı anların qaldı ürəyimdə izləri dağlar. Dərdlər qapısını döyməmiş hələ, düşməmiş tufana, batmamış selə. Kəndin ətrafında verib əl-ələ, özündən sərt çəkdi özləri dağlar. Mürgülü anları didib oyatdıq, şirin xatirəyə, duyğuya batdıq. Dağlaya dağlaya dağlar yaratdıq, gərək bağışlasın bizləri dağlar. Çox sağ olun Sabir müəllim, təşəkkür edirik. Anar, istədim mikrofonu siz götürəsiniz. Qonaqlarımız danışırlar sadəcə olaraq, Anar şeylərə qulaq asır və hərdən düşündür, hərdən xəyala dalır, hərdən başını sirkələyərək şeir qəlbinə yatır deyə razılıq əlaməti bildirir. Anar, musiqiçilərimizi bir daha salamlamaq istəyirəm. Həqiqətən çox gözəl musiqiçi dostlarım var və bütün alətlərə rast gəlmək olar. Anar, istərdim öz yaradıcılığından, Mavi Ekranlarımızdan, Məz Eldiyimizin kanalından tamaşaçılarımız səni tanıyırlar. Amma istərdik, ola bilər, hansı ki tamaşaçılarımız həmin anda ekran qarşısında əyləşib səni izləyə bilmirlər və fürsət onların indi əlinə düşürdü. İndi səni izləyirlər, istərdim özün haqqında qısa xülasə edəsən. Birincisi, çox sağ olun, mən bayaq bildim. Kanalın, bizim elimizin TV-sinin, bəli, LTV-nin 5 yaş münasibəti ilə təbrik edirəm, yəni də sizi. Bu bayram münasibəti ilə təbii ki, yəni də bayaq biz təbrik elədik ansamblımız adından. Dəyərli qonaqlarımız sağ olsunlar, biz bayaqdan qulaq asıram. Musiqiçi kimi bizə ən yaxını şeirdir. Əlbəttə. Şeiriyyat və musiqi bunlar vəhdətə, bəli, biri-bir-birsiz olmaz, belə bir şey var. Yaradıcılığa gələndə musiqi ilə məşğul olurum, özüm həvəskar bəstəkaram. İndi bayaq müəllimlər, şairlərimiz şeylər dedi, birazdan inşallah onlardan şeirlər istəyirəm. İnşallah kitablarından götürəcəm. İnşallah götürəcəm, bəli, kitabı. Belə də özümüz ansamblımızdan indi istəyirik, qabaqda konsertlərimiz var inşallah. İnşallah, inşallah. Belə bir işlərimiz var, yəni bir-iki mahnılarımız var özümüzə məxsus, onları ifadə etmək istəyirik. Belə inşallah zamanla bunlar hamısı. Konsertlər, proqramlar belə. İnşallah. Anar, bütün bu dəstəni Sadiq müəllim mi öz başına toplayır, sonradan siz gəlirsiniz, yoxsa özünüz ayrı-ayrılıqda dəvət edirsiniz? Yox, bu ansambl 1995-ci ildə yaranıb, Sadiq Cabbarov yaradıb, bizim bas-gitara ifaçımız. Ondan sonra Ramin Zaur burada var, Rudanik ifaçımız, Əflatun zərb alətləri, Orxan, Seymur Faik. Yəni, birinci bu arxada gördüyümüz insanlar olub, ondan sonra biz cavanları da dəvət ediblər, biz yığılmışıq. Belə-belə, yəni biz onları cavan deyirik, niyə biz ansambla təzə qoşulanlardanıq, onun üçün belə. Amma çoxdan nə olublar onlar? Çox sağ olun, bacardığımız qədər. Sadəcə musiqi alətlərinin hamısı mənim üçün doğmadı, amma müəllimin əlində olan adını bilmədim. Ona shaker deyirlər, o ritm üçündür. Ritm üçündür, bu həqiqətən də... Yox, bu alətin səsi, nə deyilsə insan qəlbinə toxunur. Çox gözəl səsə var, əlləriniz var olsun, əlləriniz ağrımasın. Yox, o başqa idi, Anar, o başqa alətlərindən. Əlbəttə, amma o nəsə qəlb elə bil ki, daha çox. Ritimdə istifadə olunan bir ayı. Çox gözəldir, ümumiyyətlə, musiqiçilərimizin hər biri dəyərlidir, çox gözəl müşahidə edirlər sizi və arzu edərdim elə, bax bu qrupla yalnız və yalnız irəliyə gedəsiniz. İnşallah, çox sağ olun, çox sağ olun. Anar, sözü olanı oxşuyursan, buyur. Valla, mən sözbəyək deyirik və ya xanımla söhbət edirdik o mövzu barəsində, o... Sevgi şeyləri, bəzən deyirlər ki, o sevgi şeyri ancaq sevgi yarada, necəsin, təkcə bir qadın böyük bir əsəri yaratmaq gücündə deyil. Mən Musayaqı buna bu mənada razıyam. Tez-tez həm dərd, həm nəfəsəm söhbət olur. Kənd isin duymaq üçün mən Musayaqı buna görüşürəm, Zəlimxan Yaqub gilə gedirəm. Özü də, həyəti də, bacası da, hamısında o kəndin havası var, o əhtir var. Təkcə, yenə deyirəm, istər bütün əsr, xüsusən sevgi əsərlərinin tək bir qadın yox. Orada həm məhəbbətin yüzü var, həm zəhmətin, həm cəsarətin, həm də təbiətin.
Bunlar vəhdət təşkil eləməsə, elə bir xanıma, ay, mən onunla razı verəm, bir gözəl belə getdi, bir şeir yazdım, elə getdi, bir şeir yazdım. Bunlar biraz mənə nağıl kimi görünür. Biri varmış, biri yox kimi, yoxmuş kimi görünür. Amma bunların hamısı olmalıdır. Təbiət, məhəbbət, cəsarət, əziyyət, zəhmət. Bunların hamısı bir yerdə o əsərləri yaradır. Əlbəttə. Bu mənada. Anar, sən o cür şairlərdənsən ki, öz şeirlərindən çox digər insanların şeirlərini deməyə daha çox üstün tutursan. Və eyni zamanda ilə bu sualımı üç şairimizin hər birinə ünvanlamaq istəyirəm ki, məhz İnsanlar var ki, öz şeirlərindən daha çox gözəl bilirlər, yəni öz şeirlərini daha mükəmməl bilirlər. Amma digər insanların şeirlərindən nədəndirsə biganə qalırlar, şeiri belə sevsələr də. Amma nədəndirsə, Anar, sən hər zaman digər şairlərə üst tutursan. Bu, burada bir məsələ var ki, bu məsələ nədir? Məsələn, hamı sevir gözəl şeiri, amma bu efir elə bir şeirdir ki, elə bir varlıqdır ki, elə bir məkanlı yerdir ki, bura gələndə adamlar, hər bir adamın içində mənəm-mənəmli hissi var. Əgər anaramın burada o mənəm-mənəmli hissin boğa bilirsə, bu onun içinin böyüklüyünün göstəricisidir. Məsələn, mən özümdən çox özgələrin şeirini deyirəm. Mənim özümün en qədər saya gəlməyəcək qədər şeirlərim var. Amma siz gördünüz ki, mən burada çox adamlarla, çox imzalardan, çox adamlardan, dünyasını dəyişənlərdən, bugün olanlardan şeirlər deyirəm. Özünü sevməkdən gəlir o. Adam var, özünü reklama çox meyillidir, özünü təbliğə. Mən isə o özü gizlədib başqa özləri təbliğ eləməyə, reklam eləməyə, reklam deməzdim, təbliğ eləməyə meyilliyəm. Bu iki tip yatsı şair var. Bu mənada mən hesab edirəm ki, mən o yazarlardanam ki, mən özümdən çox başqa qələm yoldaşlarımın şeirlərini deyim, onları təbliğ eləyim. Onsuz, yəni Allah tutaq ki, bu yaşda mənə bu efiri istər, burada istər, mərkəzi kanallarda bu imkanı ona görə vermədi ki, mən ancaq özümü təbliğ eləyim. Mən elə gəlir ki, mən elə eləsəm, Allah məni cəzalandırar. Mənə bu imkanı, bu dostu tanışı, bu məkanı ona görə verib ki, həm də özümdən başqa istedadlı adamları da tanıtdırım, təbliğ eləyim. Mən elə bilirəm ki, mənim missiyam budur, mənim vəzifə borcumdur. Əlbəttə. Və vəzifə borcumu yerinə yetirəm. Əlbəttə. Başqa heç nə eləmirəm. Digər Sabir müəllim, İhum müəllim mənim verdiyim sualı yəqin cavablandıracaq və hər bir şair yeni yetmə şair təbii ki, qələm alıb artıq nəsə cızmaqara etdikdə belə deyək, kürəyini söhkəyəcək bir insan olur, özünə yaxın seçdiyi bir insan olur, qəlbini ən əsası şeirlərindən götürüb əzbərlədiyi parçalar olan insanlar olur ki, məhz o insanlardan bəhrələnir və artıq püxtələşib gözəl bir şair olduqdan sonra digər insanlar artıq sizin kimi şairlərə baxırlar və onlar başlayırlar sizdən bəhrələnməyə. Siz kimlərdən bəhrələndiniz? Bax, siz Mehman müəllim oldu, siz Sabir müəllim oldu, eyni zamanda Anar, sən Anar Amin oldu. Çox gözəl yerində verilmiş sualdır, çox gözəl. Əlbəttə, hər bir ilk addımlarını atan bir şair kiməsə istinad eləməlidir. O meşədə gedərsəni bilməsən hansı səmtə gedirəm, yanında bələdçi olanda sənə yol göstərir ki, bax bu yol sənə aparıb o işıqlığı çıxartacaq. Hökmən kiməsə istinad eləməlisən. Mən ilk yaşlarımdan, ilk yazıya qədəm qoyan günlərimdən fikrət qoca ilə nəfəs almışam. Həmişə onun kitabları başımın altında olub. Elə bil ki, özü məni o çağırıb ki, mən onun ruhunu qəbul eləmişəm. Həqiqətən, mən onun kitablarını oxuyuram, görürəm ki, çox vaxt ruhlarımız üst-üstə düşür. Mən ona çox borcluyam. Bax, bu gün, bilmirəm nə dərəcədə, hansı dərəcəyə gəlib çalmışam, ömrümün hansı yaşındayam, bayaq dedim, harasındayam. Onu Fikrət müəllimə qoyacağam. Fikrət qocaya mən borcluyam. Əlbəttə. Sabir müəllim, buyurun. Mən də əvvəllər Gürcüstanda yaşamışam. O zaman Gürcüstanda yaşayanda da cızma qar eləyirdim. Ancaq belə deyək ki, fikir dağınıq idi. Bilmirdim ki, Səməd Uruğundan yapışam, bilmirəm Hüseyin Arifdən yapışaydım, bilmirdim kimdən yapışam. Bir çox şairlərdən yapışırdım. Yəni qalmışdım ortada, belə deyək. Eyni zamanda o mühitdə utancaq idim. Mən heç kəsə şeirimi oxumurdum. Heç kəsinlə şeir haqqında mütaliəm yox idi. Yox, elə bir tək-tənha özümə qapanıb özüm üçün yazıb özüm üçün saxlayırdım onu. Bilmirdim nə üçün. Onu da bilmirdim. Nəsə sözüm ona deyil. Sonra Allah Taala Mehman müəllim mənim qarşıma çıxartdı. Biz dostlaşan vaxtı bir gün mən öz fikrimi ona çatdırdım ki, Mehman müəllim gördüm ki, Mehman müəllim publis şairdir. Dedim mənim də belə şeirlərim var bu forma. Dedi, birini ikisini dedi, bir dinleyeyim, görüm nədir. Nəsə şeirimə deyəndə dedi, səndə var.
səndə var. İndi bilmirəm, yəqin ki, vaxtıma ürək tərəf verdi Mehman müəllim. Biraz ki, ruhlansın. Sonra başladı, mənə üstümdə durdu yeni-yeni şeirlər yazdırmağa. Şeir yazdırsan, o şeirdə mənə demək səmt verdi. Göstərdi ki, hansı yolu mən tutub getməliyəm. Elə özü demişkən, necə ki, özü Fikrət Qocadan bəhrələnmişdi. O bəhrələndiyi yolu da mənə göstərdi. Və mən minnətdaram bu gün də Mehman müəllimə ki, mən çox düzgün yola yönəltdi və mən demək olar ki, Mehman müəllimin şeirlərindən, onun tutduğu yoldan çox bəhrələndim və bu gün özümü Mehman müəllim davamçısı kimi aparıram da, mən elə düşünürəm. Mən başqa yaş fərqiniz bir o qədər də olmaz. Nə olsun, orada bir də deyək, poeziyada yaş fərqi əlbəttə, yoxdur. Əlbəttə. Anar, Anar yəqin ki çox insanların adını çəkəcək. Mən hesab edirəm şey, mən o yox, o ilk təsirdəm, mənə məşəhət tanıdığın o lütfünə, inayətinə görə minnətdaram ki, 12-13 yaşlarım olardı, kəndimizdə Məlik qırağı var. Məlik qırağından durub kəndə baxdım, yaz təzə gəlmişdi, təzə gəlmişdi o, bir xeylək keçmişdi, hər yanmışdı. Yadıma gəlir, indi o şeirin müəllifini axtarıram, o qədər peşəkar dəqiq gəlmişdi bölgələri. Ya şeir var, elə mənim adımda da qalıb belə də, ancaq tapa bilmirəm, ya mənimdir, kimin deyə bilmərəm. Dəə yaşıl olub, dam yaşıl olub, arzu yaşıl olub, kam yaşıl olub. Yaz gəlib hər tərəf yam yaşıl olub, baxıram hər yana tam yaşıl olub, hər yandan gözəldir, gözəl kəndimiz. Belə bir başlıq altında bir şeir gəldi. İndi bilmədim, özümdən gəldi, özgədən gəldi, ancaq da elə axtarıram, soraqlayıram, yoxdur onun müəllifi. Deməli, yaqın bunu Tanrı mənim üçün lütf və inayət eləmişdi. Mən həmişə ucalıqları xoş deyirdim, bu Məlik qırağı bizim evdə orada. Mənim ilk təsirləm, mənim təbiətin özündən olub. Amma o sonra ki gəlirsən, dilin qatların, dilin dilçək qatı var. Biri var dilin görünən qatı, biri var görünməyən qatı. Görünən qat görünür, görünməyən qat ki o dilçək qatıdır. Dilin dilçək qatın, tutaq ki mən öyrəndim Zəlimxan Yaqubdan, Səməd Vurğundan, ondan sonra adını çəkdiyim çəkim, hə Musa Yaqubdan, təbiətin, təbiət dilin Musa Yaqubdan, ondan sonra çətin adam, çətin mətin yazmaq dilin Məhəmməd Aslanlar. Yəni çox adamlar, bəzən mənə deyirlər ki, biraz düz yeri, biraz düz yeri, əyri yerisən, çiyinlərdə, amma o qədər adama borcum var ki, o qədər adama borcum var, Allah and olsun, istəyər həyatda, istəyər nə bilim, yaradıcılıqda, yəni bu adamların o güçdür mənim kürəyimi əyən, mən özüm əyilib yerim, özüm əymirəm. Yəni tək elə borcun olsun, hə, yəni mənəm borcun, o ədəbiyyat yolunda başqa borclar da olur, məsələn o qədər kafelərə borclar, zatlar ödəmiş, amma mənəvi baxımdan o borc adamın kürəyini əymir, o mənəm olan borc ki var, o sənətkarlar bilir də, hamısı bu yemək xanalara borca. Yəni, boynunda haqqım var, belə bir söz var. Haqqım var, o boynunda haqqım var. Mənim qamətim əyən, o mənən olan borclardır. Məsələn, mən mənən ömrüm çox adama borcluyum, amma Allah ömür lütfə inayət eləsi çünki. Mən Zəlimxan Yaqubun mənə milyardda bir dəfə elədiyin ona, yəni bir dəfəsini qaytara bilim ona, mənim üçün elədiyin. Mənim o kişiyə çox borcum var. Hamısına borcum var da, yəni bəyək sadıladım, Məhəmməd Aslan, Musa Yaqub, kimlər, kimlər. Amma Zəlimxan Yaqubun mənim borcum çoxdur, həddindən artıq borcdur. Təkcə mənim yox, indi mən etiraf eləyirəm. Adamlar var ki, məsələn, haqqı danırlar, etiraf eləmir, gəncliyin demək olar, hamısının ona borcu var. O mənada hamısının əlini tutub, hamısına da o dili hamısı ondan öyrənib. Şeir dili var ki, onun çox bal kimi bir dili var. Onun yeganə imzalardandır ki, Səməd Vurğundan Zəlimxan Yaqub. Azərbaycan şeir dili üçün biri var Pisko Həsən, biri də var heykəl. O imzalar, o kişilər heykəl qoymuş şairlərdir. Bu mənada o borcu mümkündür. Təsirlənməyəsən, borcun olmamağı mümkündür. Yəni, insanın borcu olur. Bu belədir. Bir şeir istəyirəm səndən. Bir şeir istəyirsən, mən də üçün deyim də sən üçün. Elə hər şey mənasızdır. Bezdirir hər şey adamı, has üzrəm badə dolmur mənə meysüz, mey adamı. Başımıza daş salacaq, kim öləcək, kim qalacaq, İsrafil surun çalacaq, ney çalmırsan ey adamı. O kimdir, atını sürür, arxasınca itlər hürür, Elə nəsə düşündürür, hey adamı, hey adamı. Sözün qaçar, dilin çatmaz, ayın yetməz, ilin çatmaz, daha mənə əlin çatmaz, mən olmuşam göy adamı. Yerlə göyün arasında ot şairin, su şairin, yağış yağdır, yağdır Allah günahını yuşairin. Lap kanan boğulsa belə, boğulan oğulsa belə,
min şair doğulsa belə yerin verməz o şairin. Neynim olmur, heç olmasın. Olsun, ehtiyac olmasın. Sonra, sonra gec olmasın, qədrin bilin bu şairin. Bu şair də öz ömrünü belə yaşayır dünyada. Haçan öləcək bilməyir, hələ yaşayır dünyada. Olumun ölümdür ardı, ölüm də olma yardı. Nə qədər ki şələ vardı, lələ yaşayır dünyada. Alır alsın bac alırsa, aldığından güc alırsa, hər kim necə bacarırsa, elə yaşayır dünyada. Hər kim necə bacarırsa, elə yaşayır dünyada. Çox sağ olunlar. Zeynəb, sadəcə olaraq bugün istərdim, yəni bir xanım üçün, bugün 8 mart olduğu üçün səni çox narahat etməyim, amma görürəm, yox, ürəyin doludur, sən də sual ünvanlamaq istəyirsən, elə isə buyur. Bəli, əlbəttə ki, çox sağ ol diqqətinə görə. Sualım Samir müəllim olacaq və Mehman müəllim olacaq. Ümumiyyətlə, necə düşünürsünüz, şeir yazmaq üçün istedad vacibdirmi və belə olduğu halda istedadlı bir insanın, təhsilli bir insanın, daha doğrusu üzürsəm, təhsilli bir insanla, bir insanın yazdığı şeirlə təhsilsiz insanın yazdığı şeir arasındakı fərq çoxdur mu? Çox gözəl sual verdiniz, çox dərin sual verdiniz, elə bir ürəyimdən gələn bir sual verdiniz. Buyurun. Bilirsiniz, çox adam deyir, yazanlar elə əli qələm götürən poeziya. Mikrofonu açarız, zəhmət olmasa, Muhammed. Bəli. Əli qələm götürən, əlinə qələm götürən poeziyadan danışır. Ümumiyyətlə, bu poeziya anlamı nədir? Bunu çoxdan bəlkə də heç bilmir yazarlar. Poeziya. Şəxsən mən özlüyümdə poeziyanı bir böyük dünya adlandırıram. Onun gözə görünməz milyon dənə qapısı var. Oğul istəyir o qapını tapa bilə. Poeziya yarpağın, təbiətin dilində danışmağı bacarmaq deməkdir. Məsələn, bir var deyəsən ki, gözəl qız, sevgimizin ömrü az oldu. Adi söz. Bir var bunu poetikdən desən, bizim gün sevgi indi, bizim sevgimizin ömrü əzizim, payız yarpağının ömrü qədərmiş. Düşündürür səni. Doğrudan da payız yarpaq sarıldı getdi bir dəqiqə. Sən onu poetik yolla, təbiətin dili ilə çatdırsan, bu oldu poeziya. Çox adamın dərk eləmir. Bir də siz nə dediniz? Yəni, təhsilli bir insanın yazdığı şiirlə, təhsil olmayan... Burada təhsil rol oynamır. İstedad təhsilindən tam başqa fərqdir. İstedad içdə yaranan bir qüvvədir. İstedadı məktəbdə oxumaqla öyrənə bilmərsən. Mümkündür, mümkündür. Elə savadlı adamlar var, şeir yazır. Görürəm ki, kərpizli töküb ora götürüb əli ilə ev dikir. Savadlı insan var, şeir yazır. Amma baxsın, heç bir ürəyə təsir yoxdur onun. Çünki onu oradan töküb, bir var, amma içdən qaynayıb çıxan, o başqa şeydir. O insanı yandıra-yandıra çıxan, başqasını da yandırır. Bəli. İstedad budur. Mən bu cür dərk eləyirəm. Sabri müəllim, sadəcə olaraq istəmirəm, yəni başlayasın, sonra qısa fasiləyə keçidələr, sözün yarımçı qalsın. Qısa fasiləyə ayrılacaq təbii ki, fasilədən qayıtdıqdan sonra həm Mona Sədin jurnalı haqqında danışacaq, Sabri yada salacaq Mehman müəllim, çünki siz baş redaktorsunuz məhz Mona Sədin jurnalının. Daha sonra isə məhz Sabri müəllim sualımıza cavab verəcəkdir. Qısa fasiləyə ayrılıb qayıtdıqdan sonra isə mütləq və mütləq Anar gözəl bir ifa ilə başlayacaq. Sadəcə olaraq indidən xatırladıram ki, tamaşaçılarımızın diqqətinə onlar ekran qarşısından heç bir yerə ayrılmasınlar. Yalnız və yalnız elimizin kanalında Anaçur layihəsinə baxsınlar. Təbii ki, qadınlarımız biraz da yaxın əyləşsinlər mavi ekranlar. Çünki bugün onların bayramıdır. Qısa fasilə ayrılırıq elimizin kanalında. Sanam
sen anam. Ömrüm günüm özüm sen sen anam. Vay vay dedin bana, vay vay dedin anam. Hayat verdin gelmezsiz anam. Şirin sözlü ana, gel bin kövre eşkin sönmez bahar. Kara gözlü güler üzlü ana, para geçsen gözün menen bahar. Esiz ana, şirin sözlü ana. Bütün analarımızı salamlıyoruz. Analarımızın ellerinden öpürüyoruz. Tabii ki analarımız her zaman bizim nazımızı, kayğımızı çekebilirler. Var olsun bütün valideynler aynı zamanda. Öyle evlatların özleri de valideynlerine karşı dikkatli, saygılı, mühabbetli olsunlar. Amin inşallah. Buyurun Sabir Məllim. Şairiş. Bəli, bəli, buyurun. Şairiş Allah vergisidir, evvelen. Ancak burada bir hırda məqamlar var. İnsan yaşadığı hayat tərzindən asılı olarak onların mövzuları da fərqli olur, yazı stilləri de fərqli olur. Kim hansı hisslərlə yaşayıb, hansı hissləri keçirib, o hisslərlə də hisslərini o formada da qələmə alır. İnsan var, xoşbaxt həyat sürüb, Allah ona verirsə o qələmi, o heç vaxt qəmindən, kədərdən yaza bilməz. Çünki o xoşbaxtlıqdan yaza bilər. İnsan var, hansısa acını, ağrını keçiribsə, yaşayıbsa o ağır acını, istər istəməz o demək həmin ağır acını qələm kağıza köçürdür. Yəni dediyim nədir? Bu kimsə hansısa bir istedadla şeir yazmaq, bu necə deyim, şeir yazacaq ancaq şeirə oxşar şeir deyədir. Və savatla mümkün deyil. Yəni savatla şeir yazmaq, onda bütün alimlərimiz hamısı şair olardı, elə olsaydı, filosoflarımız şair olardı. Yəni mən elə gəlir ki, ancaq Allahın verdiyi vergidir o. Mən elə düşünürəm. İstəyərdim bir balaca da Molla Nəsrəddin jurnalından danışaq. Və Mehmet müəllim, buyurun. Deməli, Molla Nəsrəddin jurnalının yaranma tarixindən danışım. Ümumilli liderimiz Heydər Əliyevin 85 illik yubileyinə təsis olunub bu jurnal. Deməli, çıxdığı günlərdən redaksiyamıza o qədər axını oldu, məktub axını. Bəli. O qədər axını oldu. Akazıcı, xalq bunu gözləyirmiş. O qədər təbrik məktubları gəldik bizə. Gözümüz aydın, Molla Nəsrəddin təzədən qayıtdı. Bəli. Hə. Deməli, bugünkü gündə bizim Molla Nəsrəddinə böyük ehtiyacımız var. Ağrılar, acılar ilin hər dövründə olub, problemlər olub, bugün də var. Və onları indi az da olsa, nə qədər gücümüz çatır, gələn məktubları, şikayət məktublarını işıqlandırırıq. Yaşadır. İşə də yarayır. Bəli. Zəng eləyirlər, çox sağ olun, siz sayəsində bizim bu işimiz düzəldi, belə elədilər, nə qədər. Görəm ki,
Suabdır da indi. Bizim de elimizden bu gelir, bunu eyleyirik. Sabir yaşadır siz. Ya sabirin ruhun yaşadır bu ben. Elbette Mihman Bey. Anır Məlim, sözünüz var idi, səhv etmirəm sizə. Sadəcə olaraq Zeynəb xanım Mihman Məlimə sualını ünvanladı. İstərdim açıqlama verəsiniz. Şeirlə bağlı o təsirlənmə var. Bir də var təbiətin sənə lütfi və inayəti. Allahın, bir də var ki, zəhməti. Məsələn, bizərdən mənim dostum var. Qismət deyirəm ki, şairiyə qalsaydı, yaxşı şeirlərdən az baba. O qədər kitab okuyub, həmi terislidir orada. Dünyada həmi terisliyi ilə qismətdən böyük şəhriyyatçı olmazdı. İstedad başqa bir şeydir. Yəni, təsirlənməklə, yazılan şiir ilə həyatın sənə verdiyi şeyin arasında fərqi öydü. Mən bir gün çox sevimli şairimiz, şairlərin şairi Əzadən Uri ilə telefonla danışırdım. Onun bir fikri var, deyir ki, nə yaxşı onu da bilmədim səni, nə yaxşı durmadım sözümün üstə. Mən də o fikir kimi götürüb ağ vərəqə yazdım. İndi onu mən göstərmək istəyirəm. Deməli, bəlkə də 1000 dəfə unudum dedim. Onun fikrin üstə fikir vurdum. Kim deyə bilər ki, onundur? Mənimdir. Bəlkə də 1000 dəfə unudum dedim. Nə etdim onu da bilmədim səni. Nə yaxşı şəklini cırmadım o gün, nə yaxşı ikiyə bölmədim səni. Ruh eynidir, yaxınlıq eynidir. Yəni, bu cür şeir yazmaq çox asan məsələdir. Yəni, fikir üstə fikir qurmaq. Məsələn, bugün Ramiz Rövşəndən sonra nə qədər şairləri Ramiz Rövşənin yaradılığı bədbəx elədi. Düşdü Ramiz Rövşənin təsirinə, bu təsirdən çıxa bilmədilər. Ta ki, Musa heç bir təsirdə olmadı, Musa Yaqub. Məsələn, mən bilirəm ki, istedad adamlar eyni yaşdadır. Keçənsə buradan Musa Yaqubla yolda gedəndə, mən Musa müəllimə qayıtdım, dedim ki, nəsə düşdürüm, yox, Musa, mən sənin fikrinə razı deyirəm. Onun üzünə baxdım ki, bu nə münasibət bildirəcək ki, bu mənə Musa deyir, nəvəsi yaşındadır. Dinmədi, heç o da deyir, yox, anar, belə deyir, yox, anar, elə deyir, belə deyir, nə biləm, mən səndən razı deyirəm. Elə söhbətdaşı, ən çox sevdiyim şahiddə. Çünki mən öz dimdə fikirəşdim ki, Musa Yaqub niyə sustu? Başqa, məsələn, Çingiz Əli oğluya Çingiz desəm, onun davasını eləyər məndən. Amma Musa Yaqub bunu eləmədi. Çünki Musa Yaqub özü də bilmədən, niyəsi var. Şuur altından, Musa Yaqub şuur altından özü də bilmədən, Ramiz Rövşən, Zəlimxan Yaqub da, bu adamlar özləri də bəyaxt bilərəkdən, bilmərəkdən bir şeyi dərk edirlər ki, bütün istedadlar eyni yaşdadır. İstedadla yaş arasında, Musa Yaqubla Ramiz'in arasında fərq yoxdur. Mənim üçün kəramət böyük çölünən Elçin Əfəndiyevin heç bir... Birinin 75 yaş var, birinin 25 yaşı. Heç bir onların arasında yaş yoxdur, ikisi də eyni yaşdadır. Əgər sən mənlə yaş söhbət edirsənsə, deməli sənin istedad saçmazlığına əziyyət çəkirsən. Yaş söhbətin mənlə eləyə bilər Abdin, Xacayar, Abdullah, Mirağa, nə bilim, Təzəxan, Aslan kəndimizdə. Amma Əlzadən uğur tutaq ki, mənlə yaş məsələsi eləyə, əgər mən istedad deysa bilirsənsə, sən də istedadsın, bizim aramızda yaş məsələsi yoxdur. İndi bu mənada bütün istedadlar eyni yaşdadır. Bir də ki, təsirlənməklə adam var ki, təbiətdən təsirlənir, adam da var. Keçən səhv bir tədbirdə idim, Şəhriyar Dəliyarani danışdı ki, o şeirdə ağrı yoxdur, mən də razıyam, ağrı olmalıdır. Biz o adamlara ağrıyırıq, şeirin əzablı bir yolu olmalıdır ki, məsələn, tutaq ki, biz hansısa imkanlı balasının, qızının tutaq ki, bir nakam talihi olsa, ona ağrınmırıq, döyürük ki, atası imkanlı, bir kasıb balasına ağrınırıq. Əzabı ilə ağırlıq. Şehir də əzabı ilə gözəldir. Şəhriyar Dəlgəranı qayıt dedi ki, bilirsən Sərdar Amin, sənin şehriyin əzabı yoxdur. Qəşəm Nəcəf Sadı ona gözəl bir söz dedi. Dedi, Şəhriyar, sənin şehriyənin əzabı var, amma sən özün də bilərəkdən ya bilmərəkdən Akşin Yeliseyin əzabını imtihası edirsən. Hələ sən bir-birsən əzab nədir? Yine şehrin əzabı olmalıdır, təsirdən gələn var, təbiətdən. Və yəni ilahidən bunlar başqa-başqa saatlarla danışmaq olar. Əlbəttə, istərdim biraz şeirə köçlənək, Mihman Məlim, düz qeyd edirəm mi? Və istərdim elə ardıcılıqla şeirlər gəlsin, çünki vaxtımız da artıq bir o qədər qalmayıb, əminəm çəkən qarşısında eləşən tamaşaçılarımızla səbirsizlənirlər artıq, bəlkə də düşünürlər, Zamiq, nə qədər danışırsan, qoy şairlərimiz şeir desinlər, elə isə sizi nəzərə aldım və şeirlər gələcək şairlərimizdən. Buyurunuz. Bu viran qəlbimi, tavan qəlbimi
Kim yaxşı bilər ki məndən savayı? Qapımı döyməyə kim cürət eylər bu gecə yarısı qəmdən savayı? Dərdin də öz yönü, öz yöntəmi var. Başımı dik tutdum gələndə qubar. Yuxsuz gözümə nə məlham olar bu qərib gecədə səndən savayı? Gözü yaş kipri nəm çəkə bilər? Hansı talihi yar qəm çəkə bilər? Mənim dərd yükümü kim çəkə bilər bu sərsəm dünyada səndən savayı? Hədərə xərclədim mətin ömrümü, bu asan ömrümü, çətin ömrümü. Sildim yaddaşımdan bütün ömrümü, sənə qovuşduğum gündən savayı. Yenə saçlarımda qar çiçəkləyib, yenə dayanmışam bu qışın altda. Nə ola buludlar da kövrələ biraz, yuğula günahım yağışın altda. Allahım, bilirəm səbrində təksən, məni sınaqlara çox çəkəcəksən. Deyirlər ki, göydən daş tökəcəksən. İndidən durmuşam o daşın altda. Gəl bir də rəhm elə mən bəxti təkə. Silkələ yuxumdan ayrım bəlkə. Qoyma mələklərin əziyyət çəkə. Gəlmişəm bükməli, qoy başın altda. İçimdə kürə var, çölüm qar kimi. Dərdlərim güllənib son bahar kimi. Dayanıb qarşında günahkar kimi şam təkəriyirəm baxışın altda. Üstümdə günah var, yaxşı gəz məni. Tapsan günahımla sapa düz məni. Sonra da lütf elə tapda əz məni. Onsuz əzilirəm bu yaşın altda. Çox sağ olun, çox var. Sağ olun, Mehmet müəllim, təşəkkür edirik. Sabir müəllim, siz var, Sabir müəllimdə mikrofon var. Hər zaman eşitmişik ki, hər kəs günahı dünyanın boynuna yıxmağa çalışıb, öz günahlarını da dünyanın boynuna yıxıb. Və mən fərqli olaraq düşündüm ki, olarsa bəlkə mən bu dünyanın bir tərəfinə keçəm, onu da bir tərəfini mən saxlayam. Və ona görə bu şeiri yazdım. Yolları əzabdır, cığırları dar. Bir yüzü qarlı qış, bir yüzü bahar. Onun da öz dərdi, öz kədəri var. Bəxtəfər olmayıb əzəldən dünya. Basıb sinəsinə qayanı, daşı, dəryalar yaradıb axan gözyaşı, dərdlərdən ağarıb dağların başı. Bəxtəfər olmayıb əzəldən dünya. Talanlar, qırğınlar köksünü sıxıb, nərəsindən göy titrəyib, sel axıb, qəzəbi vulkanla püskürüb çıxıb, bəxtəfər olmayıb əzəldən dünya. Səhərlər mürgülü açıb gözünü, küləklər yalayıb şehli üzünü, nə qədər məğrur da tutsa özünü, bəxtəvər olmayıb əzəldən dünya. Kədəri qəlbini yandırıb yaxıb, dərdi suya dönüb, küşürəyib, axıb, qəzəbdən gözündə ildırım çaxıb, bəxtəvər olmayıb əzəldən dünya. Əzab qırışıdır dərəsi dağı, qan qoxuyur hər məqamı, hər çağı, didir bir-birini qarası, ağı, bəxtəvər olmayıb əzəldən dünya. Köksü üstə at oynadıb yağılar, viran olmuş neçə baxsa bağı var, sinəsində özü boyda dağı var, bəxtəvər olmayıb əzəldən dünya. Tökülən qanları cana gətirib, yerində ətirli güllər bitirib, bugün tapdığını sabah itirib, bəxtəvər olmayıb əzəldən dünya. Gözünün yaşıdır hər axan bulaq, kədəri üzündə bitirib alaq, sinəsi üstündə dərd qalaq qalaq, bəxtəvər olmayıb əzəldən dünya. Könül aynasıdır günəşi, ayı, odlu nəfəsidir baharı, yayı, qəmli nəğməsidir axan hər sayı, bəxtəvər olmayıb əzəldən dünya. Könül bilinmir tarixi, bilinmir yaşı, daşdan daşa dəyib ağırlı başı, özü mükəmməldir yaranan naşı, bəxtəvər olmayıb əzəldən dünya. Pozulmaz Tanrıdan yazılan yazı, çəkdiyi ağları əridib buzu, uzaq düşüb, al günəşi, ulduzu, bəxtəvər olmayıb əzəldən dünya. Dərya boyda, qəhər var qoynunda, əzab dolu, səhər var qoynunda, ağ səməntdir, yəhər var qoynunda, bəxtəvər olmayıb əzəldən dünya. Bəli, hörmətli tamaşaçılarımız, Elimizin kanalında qısa fasiləyə ayrılırıq, bizimlə qalın, kanalı dəyişməyin.
Təşəkkürlər, ana, təşəkkürlər, minnətdarıq. Digər adaşın anar istərdim mikrofonu götürsün. Anar, səndən məhəbbət şeiri istəyəcəm. Mütləq. Çox sağ olun. Məhəbbət şeiri deyim də, mən həmişə o dostum Musa Yaqubun, həmişə onun mən o yaxşı, onun kimi danışıram. Məmməd Aslan Ərdən Zəncilir işi mənə başladırım. Musa müəllim kimi bir dənə danış məndən, elə bilim Musa ilə danış. Sevgi şiir dedi, yadıma Musa Yaqubun bir şiir düşdü. Onu deyəcəm. O qaranqış yuvası ki soyuyub, o qaranqış yuvası ki soyuyub, bu göldəki qərib durna uyuyub, könlüm sənin ümidinə çox uyub, apar məni bu ümidin dalınca. Mən quzeyin gün çıx, gün çıx naləsi, çatmaz mənə günəşin bir haləsi, ey güneyin qanad açan laləsi, apar məni bu ümidin dalınca. Sənin sevgi cığırların gül açan, qovuşaram o yollara mən haçan, ağacımda sonuncu yaprağacan, apar məni bu ümidin dalınca. Yol göstərən yoxsa yolu azana, mən nə deyim bu taleyi yazana, bitməz yolum üfüq boyu uzana, apar məni bu ümidin dalınca. Onda mürfət, bunda ismət olmadı, sitam oldu bu məhəbbət olmadı, yanınca ki getmək qismət olmadı, apar məni bu ümidin dalınca. Kör ocağım yanıb külə dönüncə, lap sonuncu işartısı sönüncə, sən get mənim talihimin önüncə, apar məni bu ümidin dalınca. Vəfası yox sevincin də, qəmin də, qəm üşüyər kipriyimin nəmində, bir ağ yelkən küləklənir gəmində, apar məni bu ümidin dalınca, apar məni bu ümidin dalınca. Ana müəllim, çox sağ ol şeir üçün. İstərdim arzunu artıq son 4 dəqiqəmizi yaşamaqdayıq. O səbəbdən istərdim mehman məndə və digərdə salim müəllimsin şeirlərini. Bir gün alacaqlar səni əlimdən, bir gün qiyamətim dönəcək geri. Səni yolacaqlar tək-tək telimlən, bir gün yad öpəcək o gül əlləri. Uçub gedəcəksən dönüb bir quşa, bükəcək belimi yenə dərd qubar, acı xəyalımla verib baş-başa, həsrətindən qurulacam o ki var. Dönüb göz yandıran bir hekayətə, dağlara daşlara yazılacağam, dözməyib dözməyib sənsiz həsrətə, bir gün içində qocalacağam. Həmdən mi olacaq xəyallar yenə, sənə xəyallardan güllər əkəcəm, hər gecə xəfifcə xəyal dilinə daraq barmağımla sığal çəkəcəm. Sönən ocağına sığınıb hər gün, bürünəcəm çözələnən tüstünə, hər gün gözlərimdə uyudub səni kipriyimi sərəcəyim üstünə. Yuxularım qarışacaq hər gecə, özcə qollarında görəcəm səni, gözlərimə buludları doldurub yağışa, sulara verəcəm səni. Bir gün alacaqlar sən əlimdən, ocağım sönəcək, odum sönəcək, bir gün dönəcəyəm ölüb ölümdən, cəhənnəm ruhuma geri dönəcək. Buyur Sabir müəllim. Qatar arxasınca boylanan gözəl, o qatar geriyə dönəcək bir gün, dönməyən illərin arxasınca bax, ömrün əvvəl axır sönəcək bir gün. Çox qatar keçibdi ömür yolundan, gedibdi nə səsi, nə ünü yoxdur, ömür uzun boylu film kimidir, hayf ki montajı, zalağı yoxdur. O gedən qatarın ünvanı bəlli, yolcusu bacadan bax əl eyləyir, ömür qatarının son mənzilini tanrıdan savayı kimsə bilməyir. Hər gün ömrümüzdən bir qatar gedir, dərəsi, təpəsi, enişi yoxdur, hər gün ömrümüzdən gedən qatarın hayf ki geriyə dönüşü yoxdur. Çox
Çok sağ olun, teşekkür ederim. Elbette Sabir müəllim. Çok sağ olun, minnettarım. Her birinize ayrı ayrılıkta minnettarım. Ana Ramin size teşekkür ederim. Bir daha tebrik ederim. Mehmet müəllim size teşekkür ederim. Sabir müəllim size teşekkür ederim. Anar bir daha sana teşekkür ederim. Ve aynı zamanda Marxal Instrumental Ensemble'ın her bir üzvünə öz dərin minnettarımızı bildirir. Bizimle beraber oldunuz. Ve eminim ki verilişimiz de tamaşaçılarımızın çok ürəyici oldu. Çok hoşuna geldi. Ve bəyli, xanımlı, böyülü, kiçili, qocalı, cavanlı her bir insan ekran karşısında eyləşdi. Yalnız ve yalnız elimizi kanalında ana yol layihəsini seyrettiler, izlediler. Bu gün təbii ki, şənbə ve bazar günleri istirahat günleridir. Onlar da istirahatlarını məhz bizimle təşkil etdiler. Bizimle de sona çatdıracaklar. Yəqin ki, bugünlük bu kadar mən deyirəm. Zeynəbin de sonunda sözü olacaqdır. Gələn həftə isə eyni vaxtda, eyni məkanda farklı qonaqlarla yeniden sizin görüşünüzə gələcək. Bəli, çox sağ ol. Zanik, mənim sonda təşəkkürlərim olacaq bugünkü geyimimə görə. Mingəçevir şəhərində yerləşən Gülşən Gəlinlik Salonundan Azər Ahmedova təşəkkürümü bildirəm. Nuranə xanım, bayramınız mübarək. Çox sağ olsun Gülşən Gəlinlik Mağazinin minnətdaram bugünkü geyimə görə. Bax belə, Zamiqin də söylədiyi kimi bu həftəlik gedirik ki, gələn həftə fərqli qonaqlar və fərqli mövzularla yenidən ekranlarınıza qonaq gələk. Allah amanında sevdiklərinizdən və özünüzdən Anar, sonda isə təbii ki sənlə yekunlaşdıracaq. Odur ki, buyur, son ifanı sən. Azərbaycan hamısı oxuyar. Nə gözəl, nə gözəl. Eşq olsun Azərbaycan. Eşq olsun. Ey əziz ağam, Azərbaycan. Sene bağlıyam Azərbaycan Ömrümün mənasısa Qardaşlıq dünyasısa Anamın anasısan Azərbaycan Ömrümün mənasısa Qardaşlıq dünyasısa Anamın anasısa Azərbaycan Azərbaycan, ey əziz anam.